Tamam Sergen. Bugünkü mevzumuz kuşlar dördü bıçaklar. Kuşlar bıçaklardır. Evvelki figürlerin okşarlığını aydınlaştırar. Formaca eğimi, uygun hattı ölçüleri, mütenasip olan figürler okşar figürlardır. Mesela, belə bir şekle baxa. Tutaq ki, biz eyni şeklin, eyninin ölçüsünü iki dəfə azaldıb uzunluğuna dəymir. Bax, belə bir şəkil ortaya çıxdı və yaxud da bu dəfə eninə dəymir, uzunluğunu iki dəfə azaldı. Hər iki şəkil verilmiş birinci şəkilə nə eyni şəkildir, nə də oxşar şəkildir. Ona görə oxşar deyil ki, effektlərinə basaq bir şəkilin heç də eyni effektdə bir şəkil alınmayıbdır. Lakin biz həm enini, həm uzunluğunu eyni dəfə azaltsaq, onda verilmiş şəkillə oxşar şəkil alınır. Demek ki, oxşar figür olması için forması eyni ve xətti ölçülerde mütənasib olmalıdır. Yani eyni neçə dəfə dəyişdirsə, uzunluğu da həmin dəfə dəyişməlidir. Artıbsa artacaq, azalıbsa azalacaq. Məsələn, bütün kvadratlar oxşardır. Eləcə də müxtəlif radiuslu dairələr bir-birinə oxşardılar. Oxşar çox bucaqlar. Uyğun bucaqları kongruent. Uyğun tərəfləri mütənasib olan çox bucaqlar, oxşar çox bucaqlardır. Məsələn, şəkildə verilmiş A, B, S, D 4 bucaqlısı ilə Y, F, J, H 4 bucaqlısı oxşardırlar. Burada A bucağı Y bucağına kongruentdir, B bucağı F bucağına kongruentdir, S bucağı J bucağına, H bucağı da D bucağına kongruentdir. Biz kongruentliyi, baxın, buradaki bucaq işarələri köməyini müəyyənləşdirə bilirik. Qaldıq tərəflərin mütənasibliyini yoxlama, uyğun tərəflərdə nisbətləri bərabər olmalıdır. Uyğun tərəflər deyəndə kongruent bucaqların əmələ gətirdiyi tərəflərdən söhbət gedir. Məsələn, A bucağı Y bucağına kongruentdir, B bucağı F bucağına kongruentdir, onda AB tərəfinə YF tərəfi uyğun tərəflərdir. B bucağı F bucağına kongruentdir. C bucağı J bucağına kongruentdir. Onda BC ilə FC uyğun tərəflərdir. Bu şəkildə CD CH-a, AD də YH-a uyğun tərəflərdir. Onda onların biz nisbətlərini yazsa, uyğun tərəflərin nisbəti bərabərdir. 3-də 4 alınır. Həqiqətən də 12-nin 9-a 4.8, 3.6 bu nisbətlər sadələşdirsək, 3-də 4 alınır. Demək, uyğun bucaqları kongruent, uyğun tərəfləri isə mütənasib olmalıdır. Bəs, 3 bucaqların oxşarlığını necə müəyyənləşdiririk? Oxşar 3 bucaqların uyğun bucaqları kongruent, uyğun tərəfləri mütənasibdir. Burada uyğun tərəflər dedikdə, kongruent bucaqların qarşısında duran tərəflər nəzərdə tutulur. Məsələn, burada verilmiş ABC 3 bucağı ilə MNK 3 bucağının oxşarlığına baxaq. Birinci, uyğun demək, bucaqları müəyyənləşdirməliyik, kongruent bucaqları. Şəkildən gördüyümüz kimi, A bucağı ilə M bucağı kongruentdir, B bucağı ilə N bucağı, C bucağı ilə də K bucağı kongruentdirlər. Uyğun tərəfləri müəyyənləşdirsək, A bucağın qarşısında burada BC deyilir, N bucağın qarşısında NK. Demək, BC NK-ya uyğundur, AC MK-ya uyğun tərəfdir, AB də M-nə uyğun tərəfdir. Figurların oxşarlığını bu işarənin köməyi ilə yazırıq. Üç bucaq ABC oxşardır, üç bucaq MNK-ya. Uyğun tərəflərin nisbətinə oxşarlıq əmsal deyilir və K hərfi ilə işarə edilir. K bərabərdir AB-nin M-nə nisbəti. 9-un 3-ü, o da bərabərdir 3-ə. Biz burada AB-nin M-nə əvəzinə BC-nin NK-ya da yaza bilərdik. AC-nin MK-ya da yaza bilərdik. Nisbətlər bir-birinə bərabərdir və o da 3-ə bərabərdir. Şəkildəki A bəndində 3 bucaqların, B bəndində 4 bucaqların oxşar olduğunu uyğun şərtləri yazmaqla əsaslandırın. Birinci,
Biz bilirik ki üç bucaqların oxşar olduğunu müəyyən etmək üçün onun bucaqları kongruent uyğun tərəfləri isə mütənasib olmalıdır. Demək əvvəlcə biz kongruent bucaqları müəyyənləşdiririk. Bir var A, B, C üç bucağı, bir də F, Y, H bucağı verilmişdir. Biz birinci kongruent bucaqlara baxsaq. Burada A bucağı alfa ilə bərabərdir. Burada H bucağı alfa ilə bərabərdir. Demək bucaq A kongruentdir. Bucaq H-a. B bucağı beta-dır. F bucağı beta. Demək bucaq B kongruentdir. Bucaq F-a. Qaldı növbəti bucaq. C bucağı da kongruent olacaq. Baxın, C bucağı 36 dərəcədir. Burada Y bucağı 36 dərəcədir. Biz artıq uyğun burada kongruent bucaqları yazandan sonra oxşarlığı yazmaq daha rahat olur. İndi özünüz görəcəksiniz. Bucaq demək, hansı üç bucaqlar əmələ gəldi? A, B, C. Bir də əmələ gəldi üç bucaq. Uyğun, A'ya uyğun H'dır. Ona görə H'dan başlayıram. H, F, Y. İndi mən kongruent bucaqlara görə bucağın adlarını yazandan sonra artıq burada uyğun tərəfləri yazmaq daha rahatdır. Baxın, A, B uyğun gəlir H, F. İndi mən tərəflərin mütənasibliyini yoxlamalıyam ki, onların oxşar olmadığını müəyyənləşdirim. A, B'nin demək HF'ə nisbəti bərabərdir. BS'nin burada FY'yə nisbəti. BS'nin FY'yə nisbəti. Qaldı bərabərdir. AS'nin HY'yə nisbəti. AS'nin və biz də bu tərəfləri verilmiş qiymətlərini gətirib yerinə yazaq. AB tərəfin qiyməti 8-dir. 8-in HF-in qiyməti 4-dür. 4-də nisbəti. BS-nin qiyməti 12-dir. FY-nin qiyməti 6-dır. AC'nin qiyməti 2Y-dir. HY-nin qiyməti də Y-dir. Biz bu nisbətlərin hər birini ixtisar edib sadələşdirsə, 1 də 2, bu da bərabərdir 2 olur. Demək, tərəflər uyğun tərəflərdir. Mütənasibdir, bucaqları kongruent idi. Demək, biz aldıq ki, bucaq A, B, C oxşardır, bucaq H, E, Y-yə. Oxşarlıq əmsalı da 2-yə bərabərdir. Başqa bir, bunun B bəndi, 4 bucaqların oxşar olduğunu əsaslandıraq. Demək, bizə verilib yenə də kongruent bucaqları üzərində qeyd edirlər, bizə daha rahatdır. F bucağı T bucağına kongruentdir, M bucağı Q bucağına, N bucağı R bucağına, P bucağı da S bucağına kongruent. Onda mən kongruent olan bucaqlara görə dörd bucaqların adlarını yazım. Onda olacaq. F-dən istəyirsiniz başlayaq yazmağa. F, davam edirik. F, M, N, bir də F. F-dən başladımsa buradan T-dən başlayacağım. Bu da olur. T, Q, eyni qədər davam edirik. İndi mən bunu adlarını bu şəkildə yazandan sonra yenə də dediyim kimi işimiz asan olur. FM-ə uyğun gəlir TQ, MN-ə uyğun gəlir QR, NP-yə RS, FP-yə də TS. Onda onların biz nisbətlərini yazaq. FM-ə uyğun gəldi TQ. Demək, FM-in qiyməti 15-ə uyğun gəldi TQ, yəni o. Bu da bərabərdir. MN QR 6-ya,
4'e uygun geldi. 9'a 6 uygun geldi. 12'ye de 8 uygun geldi. Gəlin yenə bu nisbətləri sadələşdirib ixtisar edək. 10'da 15'i 5'i ixtisar edirəm 2'də 3. Eyni qayda ilə 4'da 6'ını ixtisar edirəm 2'də 3. 6'da 9'u ixtisar edirəm 2'də 3. 8'de 12'ni de ixtisar edirəm. Cavab alınır 2'də 3. Və yaxud da 1,5. Demək, bu 4 bucaqların uyğun tərəfləri də mütənasibdir. Oxşarlıq əmsalı 1,5-ə bərabərdir. Demək, bu 2, 4 bucaqlı bir-birinə oxşardılar. Şəkildə trapeziyaların oxşarlığına görə dəyişənləri tapın. Demək, biz burada oxşarlıq artıq veribdik, isə dəyişənləri tapmalıyıq. Biz yenə də birinci konqruent bucaqları müəyyənləşdirək, ondan sonra oxşarlığı tətbiq edək. Demək, başlayaq. A, B, C, D trapeziyası veribdir. A, B, C, D. A, B, C, D. Adını yazdım. İndi A, B, C, D-ni yazından sonra keçirəm növbəti trapeziya. Və diqqət edirəm. A-ya uyğun bucaq görək hansıdır. Biz bilirik ki, trapeziyanın 2 dənə oturacağı var. Böyük oturacağı burada ABCD-də X-dir, 2 oturacağı AB-dir. Amma növbəti trapeziyaya baxsaq, burada böyük oturacaq PQ-dür, 10-dur, 2 oturacaq MN-dir. Bizdə AB-yə MN uyğun gəlir. Baxın, B bucağı ilə N bucağı eynidirsə, A ilə də M uyğundur. Demək, bura yazıram M. A, davamlı artıq buradan ardıcıl yazıram. Bu bir trapeziya həm də kladılmışdır. M, M. Sonra davamı gəldi. P. Sonra da Q. Yenə də eyni qayda ilə mən nisbətləri yazacağım. A, B-yə M, N. B, C-yə N, P. C, D-yə P, Q. Yazıram. A, B-yə M, N. Bərabərdir. B, C-yə qarşı N, P. C, D-yə qarşı P, Q. Qaldı axıncısı A, D-yə qarşı N, Q. İndi burada verilən qiymətləri də yerinə yazaq. İndi başlayıram. AB ilə MN. Nə AB verdib, nə MN verdib. Biz onların qiymətlərinin heç birini yazmasaq da olar. Yeşilin növbəti tərəflərin qiymətləri yazmaq. BC-nin qiyməti 9-dur. 9-un. NB-nin qiyməti 6-ya nisbəti bərabərdir. CD-nin PQ-ya nisbətinə, yəni X-in PQ-ya nisbəti, 10-a nisbəti. O da bərabərdir. AD-nin NQ-ya nisbətinə. Yəni 12-nin 3-i çıxılsın 1-ə nisbəti. Mən bu ifadələrdən, yəni bu tənasibin X-i və Y-i tapmaq üçün birinciyə istəyirsiniz, gəlin 6-da 9-u ixtisar edək. 6-da 9-un yerinə yazacaq 2-dir. 2-də 2 bir dəfə 10-da x-ə bərabər edir. Bir dəfə də 3-də çıxılsın, bir də 12-ə bərabər edir. Bu şəkildə etmişsin. Ayrı, burada həll eləmək. Yazıram 6-da 9-un yerinə. 2-də 3 bərabərdir. 10-da və çarpaz olmadan istifadə edirik. 2x bərabərdir. 30 x də bərabərdir. 15. X-in qiymətini tapdım. İndi də Y-in qiymətini hesablamaq üçün bu dəfə yenə yazıram. 2-də 3 bərabərdir. 3-Y çıxılsın 1-də 13. Yenə çarpaz olmadan istifadə edək. 9-Y çıxılsın 3 bərabərdir 24. 3-ə aparaq sağ tərəfə. 9-Y bərabərdir
27. Buradan da alıram. 144 beraberdir. Demek mən oxşarlığı tətbiq eləməklə, ama düzgün tətbiq eləməklə. Həm x-in, həm də y-in qiymətini oxşar çoxbucaqların perimetrləri haqqında belə bir teorem var. İki oxşar çoxbucağının perimetrlərinin nisbəti uyğun tərəflərinin uzunluqları nisbətinə və yaxud da bayaq ona demişdik, oxşarlıq əmsalına bərabərdir. Tutaq ki, bizə verib A, B, S, bir də M, N, K üçbucaqları verilir və bunlar oxşar. Dərimdən belə çıxır ki, perimetri A, B, S-nin perimetri M, N, K-ya nisbəti tərəflərin nisbətinə, uyğun tərəflərin nisbətinə bərabərdir və o da K-ya bərabərdir. Yəni bunu özümüz üçün aydınlaşdıraq. Bir çox şalı əmsalı K-ya bərabərdir. Biz burada kiçik olan üçbucağın tərəflərini bir x, y, bir de z ile işare eləsək. Onda böyük olan tərəfləri m-nə ab uyğun gəlirdi. Oxşarlıq əmsalı k-ya bərabər olduğundan demək ab olacaq. K vurulsun x, eyni qayda ilə as olacaq. K vurulsun y, b-si də olacaq. K vurulsun z. Onda mən perimetri ab-sinin perimetr MNK nisbətini yazın. O da bərabərdir. Perimetr ABS'in yerine onun tərəflərinin artıq cəmini yazacağım. Demek ki, X vurulsun, K vurulsun X üzerine K vurulsun Y üzerine K vurulsun Z. MNK'nın tərəfləri ilə X, Y, bir de Z. Kəsim sürətində K'nı orta vuruş kimi mərkəzi xəttinə çıxaraq alınır K vurulsun X üzerine Y üzerine gəl Z. Məxrəcdə də var idi bizdə X üzerine gəl Y üzerine gəl Z. Bu vuruqlar ixtisar gedir. Cavab da bərabər olur K'ya. Ona görə demək ki, oxşar üçbucaqların, çoxbucaqların perimetrlər nisbəti elə oxşarlıq əmsalına bərabərdir. Belə bir misala baxaq. Deyir ki, ABC üçbucağı ilə A1, B1, C1 üçbucaqları oxşardılar. A, B, C üçbucağı ilə A1, B1, bir de C1 üçbucaqları oxşardılar. Bizə deyir ki, ABC-nin perimetri 75 santimetrdir. A1, B1, C1-in perimetri de 45 santimetrdir. AB'nin A1, B1'e nisbətini istəyir. Biz bilirik ki, ABC-nin perimetrini A1, B1, C1-in perimetrinə nisbəti oxşarlıq əmsalına bərabərdir. AB, BB, C1-ə nisbəti bərabərdir oxşarlıq əmsalına. Digər tərəfdən bilirik ki, bu oxşarlıq əmsalı ilə uyğun tərəflər nisbətinə bərabərdir. Yəni, AB-nin A1, B1-ə nisbətinə bərabərdir. Onda biz bu AB-nin A1, B1-ə nisbətini tapmaq üçün elə perimetrlər nisbətini tapmalıyıq. Bərabərdir. ABC-nin perimetrinin yerinə yazdıq. 75, A1, B1, C1-nin perimetrinin yerinə 45. Bu ikisini də gəlin ixtisar edək, nisbəti sadələşdirək. 15-i ixtisar edirik, alırıq 3-də şəkildə. Başqa bir məsələyə baxaq. İki oxşar düzbucaqlı üçün oxşarlıq əmsalı 2-də 3-dür. Böyük düzbucağın perimetri 90 cm-dir. Kiçik düzbucağın perimetrini tapın. Yenə də oxşarlıq əmsalı K bərabərdir. Onların perimetrlərinin nisbətinə. Tutaq ki, P1-in P2-yə nisbətdir. Və bu da bərabərdir 2-də 3. Bizə deyir ki, düzbucağın perimetrini tapın, amma böyüğün perimetrini verir 90'dır. İndi biz P1-in yerine 90 yazacağız ki, baxın, 3 pay sürətə düşübdür. Yəni, çox olan pay sürətdə olduğundan demək ki, 90 P1-ə uyğun gəlir. Bunu elə bərabərdir yazaq. 90 bölünsün. Ondan sonra çarpaz vurma qaydasından bunu həll eləyək.
x beraberdir 2 defa 90 100 eşittir. X de beraberdir 60 cm. Bunu belə də həll edə bilərdik ki biz böyüğün perimetrini veribsə, kiçiyin perimetrini tapmaq üçün böyüğün perimetrini oxşarlıq əmsalına bölərdik. 90-ı 2 ilə 3-ə bölərdik. Yenə cavabı 60 cm tapdıq. Bu qədər şagirdlər. İnşallah mövzu sizə aydınlaşdı. Bu olur.